hadislerde var. O adamlar ki insanların eybini danışır, cemaatin eybini, pis xüsusiyetini diline getirip danışır, Allah onun özünün abrını aparacak bir gün. Kur'an buyurur ki, tənə vuran və abır aparan, insanların, müminlerin abrını aparan herkesin vay halına. Vay halına bunu gösterir ki, bu çok ağır bir günahdır. Aleyhisselam buyurur ki, cemaatin eybini danışan adam milçaya benziyor. Milçayla müqayis edilir. Niye göre? Görürsen biz bəzən uzanıb yatmışıq. Bədənimizdə bir hissəsində balaca bir yara var. Milçay gəlir, bədənimizi gəzir. O sağlam yerlerinden işi yoxdur onun. O bir tane yaralı yer var, gedir onun üstüne qonur. Bütün sağlam olan bədəndə balaca bir yaranı tapır, gedir onun üstüne qonur və insanı narahat edir. Aleyhisselam buyurur, eyb axtaran adamlar, eybi danışan adamlar belədir. Dostunun, tanışının, qonşusunun, qohumunun yüzlərlə yaxşı xasiyyəti var. Onları görmür. Gedir o bir tane eybi tapır, onun üzerinde diyanır və onu başqalarına nəql eləyir, danışır.